Dərman istehsalçısı tərəfindən maliyyəşdirilən bir araşdırmaya əsasən piyləmə əleyhinə peyvəndlər insanlarda çəki itirməsələr belə infarkt və insult riskini azaldır. Tədqiqatçılar təklif olunan Vegovi və Ozempik markalar altında reseptlə satılan semaqlutiti aşkar edib. Onlar həftəlik peyvəndlərin milyonlarla insanın ürək-damar sağlamlığına fayda verə biləcəyini də söyləyib. İşə rəhbərlik edən Professor John Zinfeld semaqlutitin qan şəkərinə, qan təzyiqinə, həmçinin ürək əzələsinə və qan damarlarına birbaşa təsir göstərə biləcəyini söyləyib. London Universitet Kollecinin 41 ölkədən 44 yaşdan yuxarı 17604 nəfərin iştirakı ilə apardığı araşdırma artıq ürəyə faydalı olduğunu göstərib. Alimlər nəhayət aşkar edib ki, bu xəstəlikdən əziyyət çəkən bir çox insana fayda verəcək dərmanlar sinfi var. Bu, kardiologiya praktikasını dəyişdirən böyük bir irəliləyişdir.